bir səs düşün. Körpəlikdən səni bəsləyən. Sənə doğrunu, səhvi, yaxşını və pisi göstərəm. Bir səs düşün. Sənə uşaqlığı yaşadan, təbiəti, havanı, suyu, səmanı, torpağı tanıdan. Bir səs düşün. Gəncliyinə həyəcan qatan, həyatın ən çətin və ən gözəl anlarını səninlə yaşayan. Bir səs, o səs ki güldürür, ağladır, sevindirir. Kədərləndirir, təbəssüm verir, kövrəldir. O səs səninlə bir ömür boyu yaşayır. Yaşadır. Və səninlə yaşlanır. O səs sevginin səsidir.